İndi isə paytaxt məktəblərindən birinə bağlanırıq. Həmkarımız Nigar Eynullayeva. İkili pəncərədə artıq Nigarı görürsünüz. Aa, nə gözəl görüntüdür. Şarlara bax, şarlara bax. Gör nə gözəl, gör nə gözəl. Nigar, sabahın xeyir olsun, salam. Başı qarışıqdır, nə salam, nə salam. Nigar özün birincilər kimi hiss eləyir bugün. Valla, əlindəki şara bax. Nigarın əlindəki şara bax. Yəni, məktəbə gelmirsən Nigar, sabahın xeyir. Sabahın xeyir olsun. Yox, deyəsən, heç bizimdən danışmaq fikrində deyil. Sabahınız xeyir olsun, ağa Aynur. Sabahınız xeyir olsun, hər vaxtınız xeyir olsun. 22 sentyabr Azərbaycanda fəaliyyət göstərən ibtidai siniflərin ənənəvi tədris ili başlayır, əziz dostlar. Düzdür, biz öyrəşmişik ki, adətən 15 sentyabrda bugünü qeyd edirik, amma bugün pandemiya səbəbindən biraz fərqli oldu, şərtlər dəyişdi. Biz də 5 nömrəli məktəbin qarşısındayıq hal-hazırda və buradan sizi salamlayırıq, qucaq dolusu sevgilərimizi, saygılarımızı göndəririk. Həmçinin də bu bir L sinifidir. Mən bir L sinifinin qarşısındayım hal-hazırda. Birazdan onların bütün his və həyəcanlarını sizə çatdıracağım, buradan ötürəcəm. Amma birinci sizi kiçik bir statistika ilə tanış eləmək istəyirəm. Deməli, bu statistikamıza nəzər salaq. Deməli, ümumtəhsil müəssisələrində 1.589.829 nəfər ümumi təhsil alanlar olacaq. Onların birinci sinifdə təhsil alanları 158.608, 9-cu sinifdə təhsil alanlar 132.881, 11-ci sinifdə təhsil alanlar isə 91.538 nəfər olacaq. Yəni, bu belə proqnozlaşdırılır. Biz isə statistikaya tanış olduq. Hazırda isə istəyirəm ki, bizim balaca dostlarımızla tanış olaq. Onların həyəcanlarını sizə də ötürək. Necəsən, balaca? Yaxşıyam. Sən kameramıza bizim bax. Adın nədir? Mədinə. Mədinə, məktəbə hazırlaşırsan. Necədir, nə hissəlirsən? Yaxşı, Sevinirsən? Çox sevinirəm. Yəqin ki, məktəbə qədər hazırlıqda olmuşsan, hə? Hazırlıqda yox, amma evdə anam öyrədib də şeyi. Şeir bilirsən? Hə. Onda bizim bir kameramıza bax, bir şeir də görək. Məktəbə gedirəm, cəb-təzə dostlarım var, çantamda dəftər, kitab, ürəyimdə arzularım. Mən məktəbə gedirəm, güc gəlir qollarıma, mənim ilk müəllimim göz dikib yollarıma. Çox sağ ol, Mədinə, çox sağ ol, əla. Biz ümid edirik ki, sən valideynlər və də xeyirli övlad olacaqsan və qiymətlərin əla olacaq. Gedək görək, bizim başqa hansı dostlarımız var? Burada bizim balaca dostumuzu görürük. Adın nədir? Seymur. Seymur, riyaziyyatla aran necədir? Nə? Riyaziyyatla aran necədir? Gözəl. Gözəldir. Beş də gəl, beş neçə eləyir? 10. Maşallah, 4 üstə gəl, 3. 7. Yox, bilirsən, yaxşısan, yaxşısan. Əla, şeir də bilirsən. Hə. De görək. Anama və vətənə məhəbbətim dəniz. Vətəni çox sevirəm. Anama və vətənə məhəbbətim dənizdir. Çox sağ ol. Təşəkkür edirik, aferin sənə. Gedə baxaq, hansı dostlarımız var başqa. Aha, burada bizim çox yaraşıqlı bir oğlumuz var. Adı nədir? Murad. Murad? Hə. Murad dedin? Hə. Murad, nə hisslər keçirdirsən? Məktəb başlayır, sənin sinif yoldaşların olacaq, müəllimlərin olacaq, hə, dostların olacaq. Sevinirsən? Hə. Başqa nə hisslərin var? Başqa həyəcanlıyam. Həyəcanlısan? Necə həyəcanlısan? İndi bax, çantavı görürəm mən burada. Çantava nələr yığmısan? Dəftər, kitab, yuçka, kandaş. Söz versən ki, yaxşı oxuyacaqsan dərslərini. Kimə söz verirsən? Ana, həyəl, aferin. Uğurlar arzulayırıq, aferin sənə. Əziz dostlar, elə ən az uşaqlar qədər həyəcanlı olan müəllimlər də var. Çünki pandemiya səbəbindən uzun müddətdir məktəbdə olmayan, sevdiyi məkana gəlib gedə bilməyən müəllimlər var. Onlardan biri də hazırda mənim yanımdadır. Xoş gördük. Təşəkkür bildirirəm. Çox həyəcanlıyam. Belə izdihamın qarşısında həyəcanlı olmamaq qeyri-mümkündür. Adınız necə oldu? Nəriminə Gündüzlü, 5 nömrəli tam orta məktəbin direktoru.
2000 şagirdi olan məktəbin 230 bugün birinci sinflərini qəbul edirik. Nəhayət ki, uzun bir məsafədən sonra, məlum şəraitdən sonra məktəb öz qapılarını yenə də açıb şagirdlərinə. Sözsüz ki, həyəcanlıyıq və düşünürük ki, təhsilimiz 2021 və 2022-ci tədris ili şagirdlərimiz üçün çox uğurlu olacaq. Çünki bu, zəfər ili adlandırılıb. Çünki bugünkü ilk dərslərimiz Qarabağ Azərbaycandır adlandırılıb. Çünki bu tədris ili ancaq mənəviyyatımıza, dəyərlərimizə söykənən, dövlətçiliyimizə söykənən, tariximizə söykənən bir dərs ili olacaqdır. Hamını təbrik edirəm, uğurlar hamıya. Əziz müəlliməmiz, siz bir bizə deyin, görək, hansı ki, yeni qaydalara əməl olacaq bu pandemiyada? Pandemiya şəraiti olduğunu biz anlayırıq, başa düşürük və hər il olduğu kimi yenə də sinif otağına daxil olanda əllər dezinfeksiya olacaq, hərarət girişdə yoxlanılacaq, sinif otaqları mütəmadə olaraq dezinfeksiya olunacaq, müəllimlər süpərlərdən üst süpərlərini istifadə edəcəklər. Yəni bu qaydalar hamısına əməl olunacaq. Sual vermək istəyirəm. Necə düşünürsünüz? Son zamanların ən çox verilən sualı da bu. Ənənəvi təhsil yoxsa distant təhsil? Əlbəttə ki, ənənəvi təhsil. Amma şagirdlərimizi müstəqil öyrənmək, şagirdlərə bacarığı öyrətməliyik. Çox sağ olun. Çox təşəkkür edirik. Siz yeni təhsilində uğurlar arzulayırıq. Heç yorulmayasınız. Təşəkkürlər. Əziz dostlar, biz elə müəllimimizlə də görüşdük, həmçinin şagirdlərimizlə də görüşdük. Bir də onu demək istəyirəm ki, yeni qaydalar var tədris ilində. Deməli, hal-hazırda 22 sentyabr ibtidai siniflərin tədrisə başlanması günü kimi qeyd olunur, amma 29 sentyabrda tam və orta siniflər tədrisinə başlayacaqlar. Bundan əlavə də tədris ilinin gec başlanması nəzərə alınaraq tədris alanların tədris proqramını daha yaxşı qavraması üçün birinci siniflər, daha doğrusu ibtidai siniflərdə tətil günlərindən, yəni payız tətilindən 16-17 noyabr tarixləri, qış tətilindən isə 27-28 yanvar tarixləri tədris günü kimi qeyd olunacaq, yəni dərs olacaq həmin vaxtı. Həmçinin də digər yuxarı siniflərdə isə payız tətilində həmçinin 16-19 noyabr tarixləri, qış tətilində isə yanvarın 27-28 və 31-i dərs günü hesab olunur və həmçinin də biz bayaq müəlliməmizdən də öyrəndiyimiz kimi yenik qaydalara əməl olunacaq və yeni bir qaydaya görə də növbəlliyi təmin etmək və pandemiya qaydalarına əməl etmək üçün tədrisin iki növbəlli sistemi təmin olunacaq. Əziz dostlar, biz də uğurlar arzulayırıq bütün təhsil işçilərinə, bizim balaca şagirdlərimizə və onlara hər zaman işlərində avand olsun deyirik. Yeni tədris ilimiz mübarək olsun. Hələlik bizdən bu qədər. Təşəkkürlər. Nigar, təşəkkür edirik bu qəşəyin bağlantıya görə. Sonda, sonda o günlə belə qaçan xanımlar var, valideynlər var. Onlar da həyəcanlı. Onlar da həyəcanlı başa düşmək olar. Birinci salam olaraq, zəhmət olmasa. Çünki əziyyət çəkdilər, getdin, gülü götürdün, qaçdın. Hər birinə yaxşı əhval-ruhiyyə, təbii ki, bunların hər biri yalnız pozitiv və pozitiv. Ay, uşaqları gördün də, necə şirindirlər. Uşaqlar şirindir, bəli, çox şirindirlər. Birinci baxır, yəni, görüm, nələr baş verir. Hər biri üçün çox maraqlıdır. Bütün uşaqları biraz da sənin xatirələrini soruşacağım, ağa. Birinci sinifə getməklə bağlı. Danışarsan. Danışaram.